Hipertoniya dünyada ən çox yayılmış xəstəliklər sırasındadır. Əvvəllər yaşlı insanlarda daha çox müşahidə edilsə də, aparılan araşdırmalar göstərib ki, xəstəlik xeyli cavanlaşıb. Hipertoniyanın ilkin mərhələlərində onu çox asan, dərmansız müalicə etmək mümkündür. Bunun üçün sadəcə bəzi qaydalara riayət etmək lazımdır. Bu qaydalara keçməzdən əvvəl sağlamlığınızla bağlı faydalı videolarımızın davamlı olması üçün kanalımıza abunə olmağı və yeni videolarımızdan anında xəbərdar olmaq üçün bildirimləri açmağı unutmayın. Medisina sözü gedən qaydaları təqdim edir. Orqanizmə duzun daxil olmasını azaldın. Çünki tərkibində olan natrium orqanizmdə mayeni saxlayır və bununla da qan təzyiqinin yüksəlməsinə səbəb olur. Artıq çəkidən azad olun. Xəstəliyin ilkin səbəblərindən biri də artıq çəkidir. Bir çox hallarda yalnız bədən çəkisini azaltmaqla təzyiqi normallaşdırmaq mümkündür. Daim aktiv olun. Fiziki hərəkətlər qan dövranını stabil saxlamağa kömək edir. Spirtli içkilər, siqaret, qəhvə və tünd çaydan imtina edin. Çay və qəhvənin əvəzinə it burnu dəmləməsi, ot çayları için. Qidalanmanızda daim kalium, kalsium və maqneziumla zəngin olan məhsullar olmalıdır. Bu minerallar təzyiqi tənzimləməyə kömək edir.